Səyyar asan xidmət fəaliyyətini bərpa edib. Bakı ətrafı qəsəbələrdə, eləcə də bölgələrdə vətəndaşlara səyyar formada xidmətlər göstərilir. Səyyar avtobuslar Neftçala və Samuqda oktyabrın 1-inə qədər, Maştağa Mehdiabad, Şəmkirin Dəllər qəsəbəsi, Şabrancı, Alabad, Yevlaq, İsmayılı, Zaqatala, Fizulidə isə oktyabrın 2-sinə dək fəaliyyət göstərəcək. Xidmətlərə notariat fəaliyyəti, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, əmək pensiyalarının təyin edilməsi, bank xidməti və s. aiddir. Əsas məqsəd xidmətlərin vətəndaşlar üçün əlçatanlığının təmin edilməsidir.